Rusiyanın xalq artisti Vladimir Karanyev 81 yaşında vəfat edib. Biqaz xəbər verir ki, aktyor koronavirus infeksiyasına yoluxub. Bu haqda onun qızı İrina məlumat yayıb. O bildirib ki, atası qırmızı ərazidə yatırmış. Qeyd edək ki, Karanyev Çelavek Amfifiya filmində tamaşaçılara tanışdır. O, Дети Дон Китхота, Много шума из ничего, Криминальный талант kimi ekran işlərində rol alıb.